Yaxın zamanlarda Azərbaycana 300 yeni avtobus gətiriləcək. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi May Sağayev gətiriləcək yeni avtobusların fəaliyyət göstərəcəyi istiqamətləri açıqlayıb. Həmin nəqliyyat vasitələrinin paytaxtımıza gətirilməsi artıq bu aydan başlanılacaq. Təxminən avtobusların bir 100-ə yaxını bu ay ərzində paytaxtımıza gətiriləcək. Yəni ilin sonuna qədər artıq avtobuslar tam paytaxtımızda olacaq və hətta müəyyən olunmuş marşrut xətləri üzrə istismara da veriləcək sərnişinlərimizin istifadəsində olacaq. Bir gətirilən yeni avtobuslar gətirildikdən sonra daha doğrusu yeni avtobuslar marşrut xətlərinə bölünərkən mütləq şəkildə vətəndaş müraciətləri nəzərə alınacaq. Vətəndaşların daha çox narahat olduğu ərazilər üzrə ilk növbədə dəyişikliklər həyata keçiriləcək. Təbii ki, ətraf kənd və qəsəbələr, həm də o ətraf kənd və qəsəbələr ki, onlarda bu günləri yol infrastrukturu buna imkan verir. Məsəl üçün, deyə bilərik ki, bu günləri Heydər Əliyev prospekti havalimanı Bilgə istiqamətində düşünülür. Eyni zamanda Sabunçu Zabrat istiqamətində təhlillər aparılır. Qala Pirallah istiqamətində təhlillər aparılır. Sərnişinləri narahat edən məsələlərdən biri də ödəmə terminallarının sayının məhdud olmasıdır. Hər dayanacaqda ödəmə terminalı olmadığı üçün sərnişinlər Bakı kartlarına gediş haqqı yükləmək üçün ödəmə terminalları olan əraziləri üst tutmalı olurlar. May Sağayev bu məsələ ilə bağlı qeyd edib ki, hər dayanacağa ödəmə terminalı yerləşdirmək hər halda iqtisadi cəhətdən düzgün olmazdı. Gərəkdir ki, bu məsələyə başqa həlli yol tapaq. Bakı kartın əhatə dairəsi genişlənir. Eyni zamanda daha çox insan bu deməkdir ki, kartdan istifadə edəcək və burada o zərurət meydana çıxır ki, ödəmə vasitələrini artıraq. Yeni imkanlar yaradılsın insanlar üçün. Bundan da bu günləri bunun da ən optimal variantlarından biri onlayn kart balansının onlayn artırılmasıdır. Düşünürəm ki, ilin axırına qədər artıq bu da reallaşmış olacaq. Avtobus parkının yenilənməsi və yaxın gələcəkdə həyata keçiriləcək bütün bu yeniliklər düşünürəm ki, bütün sərnişinlərin ürəyincə olacaq. Ən azından yeni avtobusların gəlməsi ilə istidən can qurtara biləcəyik.